Necati Pəhlivan yazır ki, sizin üçün. Bu adam futbol taraftarı gibi fanatik Erdoğancı, başka bir şey değildir. Mən AK Partinin işğal altında olduğunu söylədim 2016-cı ildə, doğrumu? Fəthullah Gülenlə iç-içə olduqlarını dedimmi? Dediniz. Və eyni zamanda bu gün hələ AK Partidə %10 yenə Fəthullahçıların olduğunu dilə gətirdimmi? Mən nə müxalifətçiyəm, nə iqtidarçı, nə AK Partinin tərəfindəyəm, nə də Cümhuriyyət Xalq Partisinin. Mənim tərəfim dövlətdir. Mənim tərəfim Türkiyə Cümhuriyyətidir. Cümhuriyyətə qarşı AK Partinin içərisində də yolsuzluq eləyənlər, cinayət eləyənlər var, az deyil. Mən onların da hamısının təfsiyə olunmasını, sıra dışı edilməsinin tərəfdarıyam. Mən onun mücadiləsində hər cürə fikir səsləndirməyə hazıram ki, yetər ki, belə hallar olmasın. Və eyni zamanda Cümhuriyyət Xalq Partisinin içərisində bu gün dövlətə qarşı bir hərəkətlənmə varsa, mən onların qarşısındayım. Cümhuriyyət Xalq Partisi AK Parti ilə yarışsa, savaşsa, iqtidar müxalifət mücadilə aparsa mən qarışmaram. Amma bu gün Cümhuriyyət Xalq Partisi iqtidarla deyil, Zahir bəy, dövlətlə savaşırsa, bəli, qarşısında mən varam.